Şahidlər, mövzu 19-cu əsrin 40-cı illəri kəndli islahatlar, ümumiyyətlə aparılan islahatlardır. Komendant idarə üsulunun ləğvi, inzibati məhkəmə islahatları, 46 reskript, 41-42-ci illərdə bəy torpaqlarla bağlı verilən məsələlər, qanunlar, 47-ci ildə kəndli əsasnaməsi ümumi olaraq bununla bağlı suallardır. Və xatırladım ki, bu mövzu 40-cı il kəndli islahatları, 70-ci il yenə burja islahatında orada kəndli əsasnaməsi, 1912-13-cü ildə kəndli islahatları. Bunlar hər il mütləq qəbul imtahanına bir sual düşürür, ya sırf birindən götürür və yaxud da oxşar fərqli formada suallar salır. Ona görə də test üzərində nə qədər yaxşı çalışsaq, bir o qədər daha möhkəmlənmiş olar. Baxırıq, indi 19-cu əsrin 40-cı illərində çarizmin müstəmləkə siyasətində etdiyi dəyişikliklərə aiddir. Birinci sualımızla başlayırıq. 40-cı illərində həyata keçirdiyi dəyişikliklər. Avropa mallarının Azərbaycana daxil olmasının qadağan olunması. Bu 1831-ci il qanunu idi. 21-də yeni ticarət qanunu vermişdi ki, 50%-dən gömrük haqqı alınsın malların. 31-ci ildə həmin qanunu ləğv elədi. Rəhdar sisteminin tətbiqinə başlanması. Rəhdar daha əvvəllərə aiddir. Bilirsiniz ki, xanlıqlar dövründə də var rəhdar sistemi. Yəni, bu daha əvvəl deyək. Daha əvvəl. Yəni, ən azından bura aid deyil. Ləğvi isə desəydi, ləğvi 36-dır. Güzəştli ticarət tarifinin tətbiq olunması. Bu 1821-ci ildir. Digər adı ilə bunun şahidlər yasaqlı tarifdir. Yasaqlı tarif. Təhkimçiliyin daha da sərtləşdirilməsi. Baxaq, deməli, A variant bizə nə soruşurdu? 40-cı illərin həyata keçirdiyi tədbirlər. Bunu çıxdıq, A variantı, B getdi, C getdi. Təhkimçi daha da sərtləşdirilməsi. Deməli, şahidlər, Azərbaycanda bilirsiniz ki, təhkimçilik yoxdur. Bu bizim Azərbaycanla Avropa arasındakı feodal münasibətlə inkişafında əsas fərqlərdən biridir. Azərbaycanda təhkimçilik qanunu, təhkimçilik kəndi yoxdur ümumiyyətlə. Avropadan fərqli olaraq feodalizmin inkişafında belə bir məsələ demişdik. Ona görə bu variantı çıxırıq, üzərində dayanmadan çıxırıq. Azərbaycanda təhkimçilik kəndli yoxdur. Və 40-cı il islahatları, 47-70 kəndli islahatları əsasən hamısı dövlət yox, sahibkar kəndlisinə aid idi. Digəri isə komendant hərbi rejiminin ləğv edilməsi. Dediyimiz kimi 1840-cı ildə Çar Rusiyasının tətbiq etdiyi yeni qaydaya əsasən komendant idarə sistemini ləğv elədi Azərbaycanda. İkinci sualımız. 40-cı il 10 aprel Cənubi Qafqaz inzibati məhkəmə islahatına aiddir. Baxaq, aiddir deyirmi? Bəli. Komendant idarə üsulü ləğv edilmişdi. İnzibati məhkəmə islahatı ümumiyyətlə soruşur. Sırf məhkəmə desəydi ayrı məsələ. Amma inzibati məhkəmə soruşursa, ümumiyyətlə 1840-cı ilin əsaslarını, xüsusiyyətlərini soruşur bizdən. Komendant idarə üsulü ləğv edilmişdi, doğrudur. Əyalət dairə distansiya mahallarının yaradılması. Şahidlər bu məsələdə adətən səhv edirlər, çaşdırırlar ki, görəsən niyə bu variantı götürməliyik biz? Şahidlər, xatırlayırsınız, əyalət dairə distansiya məsələsi komendant idarə üsuluna məxsus məsələ idi. Yəni, Rusiya Azərbaycanda işğal etdikdən sonra, Azərbaycan işğal etdikdən sonra 1828-ci ildən söhbət gedir. Türkmənçay müqaviləsi ilə tamamilə hamısı onun tərkibinə daxil oldu və qurmuş inzibati cəhətdən bölmüşdü əyalət dairə distansiyaları. 40-da isə komendant idarə üsulü ləğv olduğuna görə inzibati bölgüdə də əyalət dairə distansiyanı ləğv etmişdi. Qubeyni-Qəza sahə bölgüsü tətbiq eləmişdi. Ona görə ikinci çıxırıq buradan. Ümumi Rusiya ərazi bölgüsünü tətbiq eləməsi doğrudur. Rusiya ərazisində hansı bölgü varsa onu tətbiq eləmişdi bizdə. Sonra əyalət şəhər məhkəmələrinin yaradılması yenə də eyni məsələ. Baxın, əyalət məsələsi var, əyalət məsələsi. Ona görə bu variantı çıxırsınız buradan da. Erməni vilayətinin ləğv edilməsi
Bəli, yaranmışdı. Bu 28-dən 40-a qədər davam eləmişdi. Ən əsas bizim üçün gözəl nəticələrin biri bu ki, Erməni vilayəti ləğv edilmişdi. 1-3-5 doğru variantımızdır. Üçüncü sual. 1840-cı il 10 aprel qanunu üçün səciyyəvi olanı müəyyən edək. Şəriət məhkəmələrinin ləğv edilməsi. Belə bir məsələmiz yoxdur. Şəriət məhkəmələri olduğu kimi qalırdı. Sadəcə səlahiyyətləri azaldılmışdı. Almanların Yelizavetpolda yerləşdirməsi bu 1817-18-ci ilə aiddir. Bizdən 1840-ı soruşurdu. Variantı çıxır. Gürcü Millət quberniyası və Xəzər vilayəti yarandı. Bəli, 1810-cu ildə inzibati bölgüyə görə Gürcü Millət Xəzər vilayəti yaradıldı. Baxaq, Qafqaz zanişinliyi 44-cü ilə aiddir. Əvvəlini yazmıyorum, biraz qısa olsun deyə 1844. Naxçıvan qəzası İrəvan quberniyasının tərkibinə verildi. Yəni söhbət burada İrəvan quberniyası yaranmasından gedir. O da 49-cu ildir. Bu variantı çıxırıq. Xəzər vilayətinin tərkibində idarə olunan ərazi. Xəzər vilayəti. Xatırlayırsa belə bir şey demişdik. Bir hərbi dairə rəisliyi var idi. Təxminən belə bir məsələ var idi. Komanda idarəsində. Bir də sonradan demişdik. Z tərəfi demişdik. Baxın bu formada. Şəki, Şamaxı, Qarabağ, Lənkəran bu ərazi demişdik. Və demişdik ki, bunlar hamısı bu formada gəlir. Bax, belə bir bölgü qurmuşduq. Təxminən. Belə bir bölgü qurmuşduq. Bunlar hamısı Xəzər vilayətinin tərkibindədir. Yəni, bu ərazi, böyük bir ştrixlərlə göstərirəm, bu ərazi Xəzər vilayətinin tərkibindədir. Digər tərəf isə belə xətt çəkdiyim ərazi Gürcü vilayətinin tərkibindədir. Həmçinin Naxçıvan, İrəvan. Həmçinin Yelizavetpol, Azərbaycanın ərazisi olaraq bu hissələr Gürcü vilayətinin tərkibindədir. Buradan da deməli, baxın bu qalınlaşdırıram bu xətti. Gördüyümüz kimi Gürcü Xəzər vilayətinin tərkibində düşür sadəcə hansı ərazi? 3. A variantı. 19-cu əsrin 40-cı illərində baş verməmişdir. Aha, baş verməmişdir soruşur. 40-cı illərdə. Qəza və nahiyələrin yaradılması. Yeni inzibati bölgüdə şahidlər. Əyalət dairə distansiya deyildi. Qəza, quberniya, nahiyə bölgüsü idi. Baş veribdir. Bizdən olmayan soruşur. İrəvan quberniyası, yəni bunu belə deyək, bu 40-da baş verib. İrəvan quberniyası olubdur 49-da. Bunu çıxdıq. Qafqaz zanişinliyinin təsis olunması. Qafqaz zanişinliyi 44. Bu variantda çıxırıq. Əyalətlərin ləğv edilməsi. Əyalətlər bəli 40-da ləğv edildi. Yeni bölgəyə keçdilər. Quberniya qəza sahə bölgüsünə keçdik. İrəvan və Naxçıvan ərazilərinin erməni vilayətinin yaradılması. Hə, bu yaranması şahidlə 28-ci ilə aiddir. 28-dən 40-a qədər mövcud olduğuna görə Y variantı aiddir. Çar hökumətinin sahibkarlara aid 1841-ci il tarixli qanunda nəzərdə tuturdu. Varianta baxmadan 41-ci il qanunu yadımıza salırıq. Nə demişdi? Axı 30-cu il üsyanlarında bəy və ağalar əsasən təşkilatçı olduğuna görə onların idarəçilikdən uzaqlaşdırmışdı. Əlindəki torpaqları almağa çalışmışdılar, almışdılar əllərindən. Ona görə də belə bir variant axtarırıq. Əvvəlki hüquq və imtiyazların bərpa edilməsi deyil, tam tərzi itirilmişdi. Tiyul torpaqlarından məhrum edilmişdi. Doğrudur, əllərinki tiyul torpaqları, xidmət qarşılığında verilən tiyul torpaqlarını almışdılar. Çünki əvvəl demişdik ki, Çar Rusiyası dövründə, komendant idarəsi dövründə yerli bəy və ağalara tiyul torpaqları verildi xidmət qarşılığında. Ruslara sədaqətli xidmət qarşılığında. Quberniya qəza idarəçiliyində vəzifə tutma hüququnun verilməsi yox, itirmişdilər bu vəzifəni. Sonra kəndlərin idarəsindən kənar edilmişdimi? Doğrudur. Mülk torpaqları üzərində irsi mülkiyyət hüququ təsdiq edilməsi xeyr, bu reskriptə aiddir. Deməli 2 ilə 4 cavabımız oldu C variantı. Burada qalmadı ki sual, yox. 7-ci sual. 1840 10 aprel bu Qafqaz inzibati cəhətdən bölündü. Bildiyimiz kimi komendant idarəsi ləğv olundu. Əyalət dairə distansiya məsələsində ləğv elədilər. İki böyük deməli quberniya və vilayət bölündü. Hansı idi? Gürcü milləti və Xəzər vilayəti. Cavabımız B variantı da digərlər üzərində çox dayanmıram. Konkret sual olduğuna görə.
1840-cı il 10 aprel qanunun nəticələrindəndir. Ali müsəlman təbəqəsi Tiyu torpaqlarının irsi mülkiyyət hüququ təsdiq edildi. Xeyr. Məhkəmə sistemində rus ilə yanaşı Azərbaycan dilinə böyük əhəmiyyət verildimi? Böyük yer verilirdimi? Əsla. Azərbaycanlı məmurlar bütün idarə işlərindən kənarlaşdırıldımı? Bəli. Bundan əvvəlki testin birində dedik. 5 yoxsa 6-cı sualda vardı məsələ. Uzaqlaşdırıldı. Azərbaycan ali müsəlman sekinin hüquq və imtiyazları genişləndirildimi? Xeyr, üstündən xətt çəkirik. Kəbin talaq və rəsəlik bunlar birisi şəriət məhkəmələrinə aiddir. Qəza məhkəmə baxılmağa başlandımı? Xeyr, hələ də bunlar şəriət məhkəməsinin ixtiyarında qalmışdır. Gürcü millət və Xəzər vilayəti bölünürdü. Bilir ki, əyalət, dairə, distansiya, mahallara bölünməni əvvəl demişdik. Mahalların yerində nahiyələr yaranmışdır. Qəza və nahiyələrə 2-4. Y variantı. 1846-cı il 14 dekabr tarixli fərmanla yaradılmış quberniyalara aid deyil. Bilirsiniz ki, burada 4 quberniya yarandı. Tiflis var, Kutaisi, Şamaxı, Dərbənd quberniyası 46-da, İrəvan quberniyası isə biraz əvvəl də demişdik 49-cu ilə aiddir. Qubernator və vilayət rəisi təyin edilirdi. Şahidlər, bunu siz komendant üçün də deyə bilərsiniz. Komendant üçün də deyə bilərsiniz ki, burada da eyni suallar, toplum da var suallarında. 19-cu əsrin 30-50-ci illər mövzusunda var bu sual. Yazılır ki, komendantı təyin edirdi. Qafqazın baş hakimi və yaxud da Rus çarı təyin edirdi. Bu formada bizi çaşdırmağa çalışır. Qubernator və vilayət rəisləri də Qafqazın baş hakimi tərəfindən nə inirdi? İdarə olunurdu. Təyin edilirdi. Qafqazın baş hakimi. Sonra növbəti sualımız 12-ci sualda xəritəli rəqəmlə işarələnmiş əraziyə aid doğru fikirləri müəyyən edək. 12-ci sualı biraz genişləndirək. Aid doğru fikirləri müəyyən etməyə çalışaq. Hansı ərazimizdir bu? 3-dür. Amma bizdən nə istəyir? Aid doğru olmayan fikri istəyir. Doğru. 12-ci sualda. Baxaq. Ərazimiz haradır? Şamaxı. Xəzər vilayətinin mərkəzi idimi? Doğrudur. Gürcü millət quberniyasının tərkimi daxilimi? Xeyr. Xəzər vilayətinə aiddir. Təxmini belə bir bölgü qurmuşduq ki, bura Xəzər vilayətinə aiddir. Rusların köçürdüyü ərazilərdəndirmi? Doğru, köçürüblər. Bilirsiniz ki, Qarabağ, Şamaxı, Lənkəran Rusların köçürdüyü ərazilərdəndir. 19-cu əsrin 50-ci illərində quberniya mərkəzi kimi ləğv edilmişdir. 19-cu əsrin 50-ci illərində. Niyə görə? Niyə görə? Bir dəqiqə. Doğru olmayan variantlar soruşur bizdən. Şahidlər, üzr istəyirəm. Doğru olmayan variantlar soruşur. Mən olanları saydım. Bunu geri alım. Bunu geri alım. Doğru olmayan variant isə Xəzər vilayətinin mərkəzidir. Bu doğrudur. Gürcü millət quberniyasının tərkimi daxildirmi? Xeyr. Rusların köçürdüyü ərazilərdəndirmi? Bəli, köçürülübdür. 50-ci ildə quberniya mərkəzi kimi ləğv edilmişdir. Bəli, 59-cu ildə Şamaxıda zəlzələ baş verdi, köçdü Bakıya quberniya mərkəzi. 19-20-ci ildə qəza məhkəmələri fəaliyyətə başlamışdır. Quberniya, qəza. Baxın, yenə eyni məsələ. Quberniya, qəza. Bunlar aiddir 1840-cı ildə. Amma burada yazıbdır 20-ci ildə. 20-ci ildə hələ ki, əyalət, dairə, distansiya məsələsi idi. Buna görə də 5 də aid deyil. 2 ilə 5 doğru variantımızdır. C variantı. ...1840-cı il 10 aprel qanununa aid uyğunsuzluğu müəyyən edək. Uyğunsuzluq istəyir. 1840-cı ildə
baş vermiş uyğunsuzluğu bizdən istəyir. Baxaq şagirddən. Azərbaycanlı bütünlüklə idarə işlərindən kənarlaşdırılması doğrudur. Bəylər idarə etməcə oğlaşdırıldı. Mülki işləri hərbi məhkəmə baxılmasının ləğv edilməsi bu da doğrudur. Sonradan əsrin sonunda isə yenidən bərpa olunacaq məhkəmə. İkinci yarısında olan məhkəmədə bərpa olunacaq məsələ. Şəriət məhkəməsinin saxlaması doğrudur. Bizdən isə səhv istəyir. Uyğunsuzluq, yəni səhv variantı istəyir. Cənubi Qafqaz canişinliyinin təsis edilməsi 10 aprel qanununa bu 44-cü ilə aiddir. Qafqaz canişinliyi. Quberniya Qazan Layihə Məhkəməsinin təşkil edilməsi bu da doğrudur. Cavabımız oldu D variantı. Çünki 44-ə aiddir. Yalnız nikah və rəsəlik məsələlərini həll edə bilərdi. 14-cü sualda şəriət məhkəməsi doğrudur. 19-cu əsrin 30-cu illərində və 19-cu əsrin 40-cı illərində aid ümumi cəhətlərdən deyil. Ümumi cəhətləri olmayan soruşur. Səhv variantı istəyir bizdən. Şəriət məhkəməsi mövcuddur. Bu doğrudur. Çar hökumətinə qarşı üsyanlar. Deməli, 30-cu il üsyanlarını bilirsiniz. Harada bir-bir yazmır. Carbalakən, Şək, sonra Carbalakən, Lənkəran, Şəki və Quba üsyanları 30-cu illər. Bəs 40-cı illərdə, şəhidlər 40-cı illərdə belə bir şey demişdi. Çar Rusiyası 41-ci ildə bəy ağaların torpaqlarını əlindən aldığına görə ona kütləvi şəkildə etirazlar və üsyanlar başladı. Narazılıqlar artdı. Ona görə 40-cı il üsyanını müşahidədir. Buna çıxdıq. Şamaxı şəhərinin Xəzər vilayətinin mərkəzi olması. Xəzər vilayəti. Xəzər vilayəti yaranmışdı 1840-da. 30-larda Xəzər vilayəti yoxdur. Demək ki, oxşar cəhət ola bilməz. Müxtəlif quberniyaların təşkil edilməsi. Quberniyalarda yaranmışdı 1840-cı ildən etibarən. Quberniya qəza sahə. 30-cu illərdə quberniya yoxdur. Bu variantda çıxırıq. Qafqazı ali idarəçinin baş hakimin əlində cəmləşməsi doğrudur. Ta nə vaxta qədər 44-də kimi, yəni 40-cı illərə aiddir. 30-da var, 40-larda da var. Bu oxşardır. Deməli, burada cavabımız nə oldu? 3 ilə 4. Demişik ki, əgər belə bir variant varsa, yalnız 3, yalnız 1, bu formada variantlar varsa sualda, o sualları mütləq diqqətlə eləmək lazımdır. Ola bilər ki, bizi çaşdıra bilər, yəni sadəcə birini də götürə bilər. Keçən formada suallarımız vardı. 4 variant verdim aşağıda, 4 dənə rəqəm vermişik. Sadəcə bir dənəsi uyğun gəldi. Sxemi tamamlayaraq. Bunu biraz genişləndirək. Rahat oxuyaq. 16-cı sual. Sxemi tamamlayaraq. 50-60-cı illərdə yaranmış quberniyalar. 16-cı sual. 50-60-cı illərdə yaranmış quberniyalardandır. Tiflis 46-dır. Kutaisi 46-dır. İrəvan 49-dur. Yelizavetpol 68-dir. Aha, bizdən 50-60-cı illəri soruşur. Deməli, cavab budur. Şamaxı 46-dır. 17. 19-un 40-cı illərinin ikinci yarısı. 40-cı illərin ikinci yarısı. İmtahanda da bu formada sual düşə bilər bizə. Yəni, 45-dən 46-dan belə götürək. 46-yan 50-yə qədər. 40-cı illərin ikinci yarısı. Aid deyildir. Okey. Qafqaz canişinliğinin mövcud olması 44-dən etibarən mövcuddur. Var. 44-dən 83-ə qədər. Yazaq bunu. Məhkəmələr yalnız rus dilində istifadə edilirdimi? Bəli, bu da aiddir. Bizdən aid olmayan soruşur. Sahibkar kəndlilərin qruplara bölünməsinin ləğv edilməsi. Sahibkar kəndlilə qruplara bölünməsi, yəni mülkədar tabelisi adlandı. Bu 46 reskriptə aiddir. 40-cı ilə 2-ci yarısına aid deyil. Bunu çıxdıq. Bəy ağaların tir torpaq üzərində mülkiyyət hüququnun təsdiq edilməsi. Bu da reskriptə aiddir. Variantda çıxırıq. Ölkə arasında icbari tərəfdən əyalət və mahallara bölünməsi. Bu, əvvəlki komendant idarə üsul dövrünə aiddir. Cavabımız Y variantı. 18-ci sual. 46-cı il 6 dekabr Çar fərmanı nəzərdə tuturdu. Nəyi nəzərdə tutur? Çar fərmanı. Reskriptdən söhbət gedir.
Qafqazın baş hakimliyi vəzifəsinin təsis edilməsi. Səhvdir bu variant. Şamaxının Xəzər vilayətinin mərkəzinə çevrilməsi. Xəzər vilayəti 40-dan 46-ya qədər idi. Ona görə bu da səhvdir. Tiflis, Kutaisi, Şamaxı, Dərbənd quberniyalarının yaradılması 4 dənə quberniya 46-cı ildə. Quberniya yaradılması deyildi. Bu reskriptə aiddir məsələ. Bəy ağaların Tigil torpaqlarının müsadirə edilməsi bu da 41-ci ilə aiddir. 41-də müsadirə etdi, 42-də dayandırdı. Feodalların Tigil torpağı üzərində irsi mülkiyyət hüququnun təsdiq edilməsi, bəli, Tigil və mülk üzərində irsi hüququ təsdiq olunur. Cavabımız Y variantıdır. On doqquzuncu sual. Hadisə və nəticə əlaqələri pozulmuşdur. Bizdən səhv istəyir, yəni səhv. Səhv istəyir bizdən. 19-cu əsrin 30-cu illərdəki üsyanlar baş verildi. Komendant idarəsinə qarşı üsyanlar. Nəticədə komendant idarəsi ləğv edildi. Bu doğrudur. Səbəb nəticəsi doğrudur bu. Bizdən səhv istəyir. 47-ci kəndli əsasnaməsinin qəbul edilməsi. Kəndli kateqoriyaları ləğv edildi. Bu 46 reskriptə aiddir. Səhvdir. Ağa və bəylərin 41-ci ildə Tigil torpaqları müsadirə edildi. Aha. Hökumətə qarşı kütləvi xalq çıxışları və üsyanlar baş verir. Bunu bayaq demişdik. Bu doğru variantdır. Bizdən səhv istəyir. Gürcüstan milleti quberniyasının ləğv edilməsi 46-da Xəzər vilayəti yaradıldı. Hə, Xəzər vilayəti yaradıldı deyir. Səhvdir. Çünki bunlar ikisi də yaradılması 40-dadır. İkisi də 40-da yaranıbdır. Bunu da çıxdıq. 10 aprel 40-cı il inzibati məhkəmə islahatının keçirilməsi. İnzibati məhkəmə islahatı. Erməni vilayəti ləğv edildi. Doğrudur. Bu doğru variantdır. Bizdən doğrunu istəmir. B, D. Cavabımız B variantı. 20 sualımız. 46 reskriptinə aid olanları müəyyən edək. Reskriptin xüsusiyyətlərini istəyir bizə. Tigil torpaqların müsaadəsiz dayandırılması bu 42-yə aiddir. Bunu çıxırıq. Müsəlman silkinin mülk və tigil torpağı üzərində irsi mülkiyyət hüququ təsdiq edildi, təmin edildi. Bu da doğrudur variantımız. Ağa bəylərin ali müsəlman silki adlanması 43-dən etibarən həyata keçirilmişdir. Çıxırıq variantı. Mülkədarların öz kəndləri üzərində polis məhkəmə hüququn verilməsi doğrudur. Bu həm 46-ya aiddir, həm də 47-yə aiddir. Daha sonra 65-də isə 65-də ləğv olunacaq. Hansı məsələdə? Kənd idarəsi haqqında qanunda ləğv ediləcək. Sonra sahibkar kəndlilərin müxtəlif qruplara bölünməsi reskriptə aid olanları soruşaq. Hə, müxtəlif qruplara bölünməsi deyir. Yox, bölünməsi deyildi. Bir qrupa da mülkədar tabelisi olaraq adlanmışdı. Yəni həmin bölgünü ləğv eləmişdilər. Cavabımız olur 2 ilə 4. Xronoloji ardıcılığı müəyyən edək. 21-ci sualda. Quberniya qəza sisteminin yaradılması. Quberniya qəza bu 1840-cı ilə aid idi. Yəni komendant idarəsi ləğv edildikdən sonra inzibati məhkəmə islahatında əsasən. Qafqaz zanişinin yaralması 44-də aiddir. Şamaxı quberniyasının ləğv edilməsi 59-da idi. Bakı quberniyası yarandı. Sahibkar kəndlilərin mülkədar tabelisi adının verilməsi bu da 46-ya aiddir. Şahidlər, burada bununla bağlı bir şey dediyim. Şamaxı quberniyası ləğv edilməsi 59 ləğv edilməsi. 59-da ləğv edildiyi olduğu Bakı quberniyası. İndi bir sual verir bizə. Deyir ki, 1847-ci il 1847-ci il kəndli islahatına aid deyil. Yazır ki, bu islahat Bakı quberniyasına aid tətbiq olunubdur. Bakı quberniyasında tətbiq edilibdir, yazır. 47-ci kəndli islahatı. Amma 47-ci Bakı quberniyası yoxdur. Bakı quberniyası yaranacaq nə vaxt? 59-da yaranacaqdır. Ona görə bu ifadələrə diqqət edin.
Deməli, ardıcıllıq burada olacaqdır. 40, 44, 46. 1, 2, 4, 3. Ardıcıllığımız olur belə. 22-ci sual. ...1840 10 aprel qanunu və 1846 reskript. Azərbaycanın məmurların bütünlüklə idarəçilikdən uzaqlaşdırılması reskriptə aiddir. Biraz da yekun böyütsək. İdarəçilikdən uzaqlaşması reskriptə aiddir. A. Çar hökumətinin Azərbaycana özə sosial dayaq yaratmaq. Hə, bir dəqiqə düz üstdən. Bir dəqiqə, mən səhv yazdım. Niyə demirsiniz orada? Məmurlar uzaqlaşdırma idarəçilik 10 aprel. Daha sonra bu heç birinə aid deyil. 41-də olmuşdu bu. Bu 41-ci islahatına aid. Yəni 41-ci də verdiyi qanunda idarəçilərin və tiyur torpağı üzrə hakimiyyətdən məhrum edildi. A-nı çıxartdıq buradan. Çar hökumətinin Azərbaycanın özünə sosial dayaq yaratmaq sahəsində ilk addımı bu reskriptə aiddir. B variantı. Feodalların kənd üzərində polis məhkəmə hüququnun verilməsi. Verilməsi reskriptə aiddir. C variantı. Qafqaz canişinliyinin təsis edilməsi, 44-də aiddir. Sonra mülki işlərə hərbi məhkəmənin baxılması qaydasının ləğv edilməsi, bu da Y aiddir 1-ə. 1-ə Y, 2-yə B, C. Sonra 23. Komendant idarəsi dövründə baş verməmişdir. İlk kapitalist müəssisələrin fəaliyyətə başlaması. Bu 27 Xanabad manufakturasıdır. Bizə nə soruşur? Komendant dövründə baş verməmişdir. Komendant davam edib 1840-a kimi. 27 həmin dövrə düşürmü? Düşür. Biri çıxırsınız. Qubeniya qəzaların nahiyələrə bölünməsi bu həmin dövrə aid deyil. 40-dan sonradır. Yəni 40-dan sonra. Bunu götürür. Bizə aid deyir ki, komendant dövrünə aid olmasın. Qafqaz canişinin təsis edilməsi 44-də aiddir. Bəli, bunu da götürürük. Erməni vilayətinin yaradılması 28. 28 komendant idarəsinin dövründə düşür. Ona görə bunu çıxırıq. Bizdən aid olmayan soruşur. Sahibkarlara tiyur torpaqları üzərində tam irsi mülkiyyət hüququnun verilməsi, bu da 46-cı reskriptə aiddir. Komendant idarəsində baş verməyib bu məsələ. 2, 3, 5 doğru variantımızdır. Xəritədə cədvəlin uyğunluğuna müəyyən edin. Xəritə cədvəl uyğunluğunu müəyyən edək. Eləyək. Şəhərlərimizi, ərazini müəyyən edək. 1 Quba, daha sonra 2 Qubadır. Yuxarıdan aşağı başladıq. 4 Car, Balakən zonasıdır. 1 Lənkərandır. 3 haradır bura? Naxçıvan. 5 İrəvan. Hərbi rəisliyin tərkibində olması 1 ilə 4. 1 hanı? Hərbi dairə rəisliyinə daxil idi. Quba, Bakı və Dərbənd. Yəni bu ərazilər təxminə daxil var. Bu ərazilər daxildir. Hərbi dairə rəisliyinə. Burada isə soruşur 1 ilə 4. 1 Lənkəran. Lənkəran hərbi dairəsi deyil, müsəlman əyalətləri rəisliyində. Ona görə 4-ü çıxırsan. Daha sonra birinci hissəni çıxırsan. 3-5 Erməni vilayətinin ləğvi nəticəsində qəzaya çevrilmişdir. 3 Naxçıvan, İrəvan. Düzdür. Erməni vilayəti bu ərazidə idi. Ona görə bu doğru var. Xəzər vilayətinin tərkibinə daxil edilmişdir. 1-2 Lənkəran 1 2 Quba. Yox, Xəzər vilayətinin Xəzər vilayəti soruşur bizdən. Deməli, bu hissə Xəzər vilayətində şahidlər. Baxın, belə bir bölgü var idi.
Bayaq dedik bunu Xəzər vilayəti. Belə bir bölgü, bura Xəzər vilayəti tərkibində 2-1 düşür, düzdür. 3-dən 4. 19-un birinci yarısında ermənilər yerləşdirilib. 3 harda? Naxçıvanda, bu doğrudur. 4 Cavbalakəndə yox. Burada ermənilər yerləşdirilmiş. Şəki olsaydı nəysə olardı. 1806-da Şəkidə ermənilərin yerləşməsi var. Səlimxanın üsyanından sonra. Bu doğrudur. Daha sonra bu səhvdir, bunu çıxırsan. Cavabımız qaldı 2-3. 2-3. 25. 19-un 40-cı illərində keçirilmiş inzibati islahatlara aiddir. İrəvan Naxçıvan qəzalarının, qəza deyiriksə hələ ki doğru gedir. Gürcü Millət Quberniyasının tərkibində olması, baxaq, varmı? Doğrudur. İrəvan, Naxçıvan, baxın və ərazi. Bunlar. Gürcü Millət Quberniyasının tərkibindədir. Bax, Gürcü Millət Quberniyası təxminən belə gedir. Bu doğrudur. İrəvan Quberniyasının yaradılması 49. 40-cı illərdə inzibati islahat deyir. Bu da doğrudur. Carbalakan dairəsinin ləğv edilməsi. Carbalakan dairəsi inzibati islahata aiddir. Carbalakan dairəsinin ləğv edilməsi söhbət bir dəqiqə inzibati islahata aiddir. Aha, doğrudur. Carbalakan dairəsi ləğv edildi 1840-cı islahatlarında. Düzdür. Şəki, Şamaxı, Lənkəran. Aha. Şəki, Şamaxı, Lənkəran müsəlman əyalətləri rəisliyinə tabe edilmişdi. Müsəlman əyalətləri rəisliyinə tabe edilmişdi. 40-cı illərdə yox. 40-da artıq axı həmin məsələni ləğv edildi. Şamaxı quberniyasının Xəzər vilayətinin tərkibinə daxil edilməsi. Şamaxı quberniyası Xəzər vilayətinin tərkibində. Şahidlər, Şamaxı quberniyası deyir. Biraz əvvəl deyir, Şamaxı quberniyası yaradılıbdı. 46-da yaranmışdı. Xəzər vilayəti isə 46-da ləğv edilmişdi. Ona görə bu variant səhvdir. Bunu da çıxırsan. Cavabın orada qalır 1, 2 və 3 qalacaq. Carbalakan dairəsinin ləğv edilməsi. Bəli. Suallarımız bu. Bunu saxlayaq.